Salam hörmətli izləyicilər. Gəncədəyəm. İmamcadə məscidinin qarşısında yoldaşlar girib ziyarət edirlər. İndi mən də daxil olacağım. Bu məscidin qədim giriş hissəsi deyil. Sonradan bunun bərpasına dövlət 20 milyon manat pul ayırıb. Bərpa elədilər. Salam aleyküm. Allah qəbul eləsin. Mən çəkməyəm. Sən əsas iş görənlərdən birisən. Səni niyə çəkməyəm? Bu məscidin həyəti. Bu da İmamcada məscidi. Günəşə qarşı seçirəm. Biraz yaxşı görünmür. Bu məscidin ətrafı, binaları, yaşıllıq, minarələr, burada göyərçinləri yuvası, məscid həyətində. Mən Türkiyədə camilərdə görmüşəm. Milyonlarla göyərçin. Onların göyərçinləri boz rəngli olur. Və o, mən camilərin qabağında qadınlar oturur, nəzir satırlar, yəni buğda satırlar, dəmir qablarda. Alırsan, nəzir səpirsən göyərçinlərə. Burada belə bir şey görmədim. Yəqin özləri yemləyirlər. Bəli, bu sonradan tikilmiş, bərpa olunmuş hissələrdir, nəhəng tikilidir. Gəncə İmamzadə məscidi. Belə gülləsəkləri, gül dipsəkləri də var. Buralarda çoxdur. Şam ağacları aralarında bəzi gül ağacları da var. Demək, qədim hissələri də saxlayıblar. Hiss olunur ki, qədim hissələrdə qalıb. Darvazalar, divarları. Buradan məscid möhtəşəm görünür. Möhtəşəm görünür. Onun minaraları göyün üzündə. Giriş qapıları çoxdur, hamısı belə bəzənmiş formada, yaraşıqlı formada, məscidin divarları, Quran ayələri bəzənib. Amma minarada Quran ayəsi yoxdur. Bu da məscidin üst tərəfdə. Qabaq tərəfdən görüntüsü, ayələrlə bəzənib. Məscidin əsas giriş hissəsi. Möhtəşəmdir. Bilmirəm, yəqin dua yazır. Məscidin içəri hissəsi, bu qədim tikili necə var elə saxlanılıb. Buradan görürsən, Namzadə məscidinə ziyarət edirlər. Bizim başından qalanı duraya yemir. Biz də dolanaq. Çalışdır.
pazardan yok, kapıdan bir al. İnşallah cenazelerimizi Yarın maraqlandıran birinci növbədə nəzirdir. Əli hara çatırsa nəzir. Bu da şəhidlərimizin şəkilləri. Antiterror şəhidləri. Allah rəhmət eləsin. Rəşadəti ilə tarix yazan Gəncə şəhidləri. Allah rəhmət eləsin hamısına. Görün nə qədər qavan oğlan, nə qədər iqidlərimiz ödür. Bu da məscidin içəri tərəfi. Sesin ne yamala? Ki içeride kalan kuşlar oraya bura uçur. Bu kadim hislerini olduğu gibi saklayıblar. Veya dedim ki bu abidenin berkosuna 20 milyon manat pul ayrılıb. Yəqin bu restorasiya, yəni bu divarların bəzənməsi, çöldə tikillərin tikilməsi və s. və s. O, bu qədim İmamzadənin qədim günbəzi olduğu kimi saxlanılıb. Möhtəşəm Azərbaycan bayrağı. Yazını çəkirəm. İmamzada Dini Mədəniyyət Abidəsi Azərbaycan Respublikasının Prezidenti İmali Sənəncamı ilə 2011-2015-ci illərdə bərpa edilmiş məscid, mərasim evi, dini tədqiqat mərkəzi və mehmanxana inşa olunur. Elədir. Göründüyü kimi qarxo işləri gedib, dövlətin 20 milyon pulundan yəqin ki, müəyyən qədər bura sərf olunub. Hiss olunur. Amma qədimliyi də müəyyən qədər saxlanılıb. Mən Leyla xanımdan xahiş elədim ki, bizi bir əsəkçir, mən də düşüm ora. Səs-səsi gedir, amma üzümü görmürlər. İzləyicilər əkəri mən tanımlar. Məsləhət bilərdim izləyicilərimizə ki, gəlib bizə möhtəşəm binanı həm dini cəhətdən, həm də arxeoloji cəhətdən gəlib görsünlər, tanısınlar. Xaricə ölkəsində bu dəqiqə var. Gidib gəzib görür, bütün ölkəmizdə tanıyır. Sağ olun, Leyla xanım. Sağ olun. Divarlarda burada adlar yazılı 1765-1840 ziyadlı Hacı Alxan, sonra Şeyx İbrahim Qudsi. Yəqin burada dəfn olunanların adlarıdır. Yəqin bu məsciddə, o yəni ziyarətgahda çalışmış insanların adlarıdır. Allah da var, hamısına rəhmət eləsin. Buradan bax, görüntü çox qəşəng görünür, gözəl görünür. Elə bir əlavə bir məsciddir. Hə, Hacı Cavanşir, mən bu güldən Mərdəkanda dendroloji parkda, Murtuza Muxtarovun parkında, bağında çox görmüşəm. Həddindən artıq çoxdur. Öz də maraqlı, gözəl güldür. Bizim tərəflərdə bundan görməmişəm. Hacı Cavanşir, məscidin içərisinə girdin də, baxdın da. Görürsən, orada oturanların əsas niyyəti nədir? Gəlin, yasin pulu verin, yasin oxutdurun, filan eləyin. Yəni, bizdə ancaq bir məqsəd var,
kim gəlir gəlsin, hara olur olsun, təki nə gətirsin, pul gətirsin. Ziyarətçilər də çoxdur, maşallah. Mən elə bilirəm, onları razı salırlar. Amma vallahi gözü doyandır. Nəyəsə. Kədə qəşə yaxşı namaz qılan yer var. Hətta Allahın heyvanı da bu yerdə özünü çox rahat hiss edir. Elə də mışıl-mışıl yatıb, bilir ki, çox təhlükəsiz yerdir. Bəli, bələdçi dedi ki, burada adları yazılanlar hamısının məzarları, bax, buradadır. Gülçə ilə bəziyirlər buranı, amma işarə yoxdur ki, burada vaxtı ilə qəbirlər olur. Məscidin çöl tərəfdən divarları hamısına qəhrəman şəhidlərimizin mərmər lövhələri vurulub, adları vurulub. Amma da gülən yerdə, gülər üzlü. Əsələ Xudaya kimi, amma gülür. Elə bir şey, qabağızdan şəhadətə hazır insanlar, Allah hamısına rəhmət eləsin. Hamısına rəhmət eləsin. Gedirəm indi İmam Hüseyn meydanına. Bəli, burada Gəncəllərin demək Aşura günü Məhərrəmlidə mərasim keçirdiyi meydan. Bax, bura. Bura meydandır, qabaqda yazılıb. İmam Hüseyn meydanı. Bəzi şəhidlərin barelyefinə güllər taxılıb. Yəqin əzizləri tez-tez gəlib ziyarət edirlər. Bəli, əsl bu qəhrəmanları ziyarət etmək lazımdır. Divar burada qapı ilə bitir. Bura Gəncə qəbristanlığıdır. Yəqin ki, şəhidlərin də məzarları burada olar. Hamısına rəhmət eləsin. Burada belə nəhəng sərdabalar da var. Müasir imkanlı adamların yəqin ki nəzərlərdir. Buradan İmamzadənin minarələri də görülür. Möhtəşəm qəbrlər var. Amma ki, qara mərmərdən Seyidzadələr sərdabəsi. Allah rəhmət eləsin. Bu meydana giriş üçün möhtəşəm tikilidir. Yəqin qədimdən qalandır. Bəli, bu İmam Hüseyn meydanı. Bu yazıları çəkin. Divar boyu ancaq şəhidlərin şəkilləridir. Yəqin Azərbaycanın bütün şəhidlərinin burada da şəkilləri, lövhələri var. Bu, möhtəşəm bir tikilidir. Burada da həm İmam Hüseyni şəkili, həm şəhidlərin şəkilləri. Yəqin şəhidlər bulağıdır. Şəhid Həsənli, Həsəni Həsən bulağı. Allah rəhmət eləsin. Həsənli Həsənin Ehsan qulağı qayıdıb su içirəm buradan. Bu da onun məzarıdır yəqin. Həsən 29 yaşında şəhid olur.
Rəşid Əhsanov, Həsən Zabit oğlu. Bir gün, bir təsir oğlan. Allah rəhmət eləsin.